Sonra gəlir müəllif buyurur ki, əl-əməlu bihi. Yəni elmə əməl eləmək məsələsi gəlir burada. Birinci elm, ikinci nə gəlir? Elmə əməl. İnsan qəbrində soruşulacaq. Yəni elm barəsində, yəni Allah haqqında, Peyğəmbər sallallahu əleyhi və səlləm barəsində, İslam dini haqqında və Allahın qatında isə, Allahın huzurunda isə əməl haqqında soruşacaq. Aldığı elmə, yəni əməl etdinmi? Vəl-ilmu vəl-əməl mütələzimən. Elmlə əməl nədir? Bərabərdir. Yəni bir-birinə bağlıdır, ayrı ola bilməz. Elm ayrı, əməl ayrı yoxdur. Elm, əməl bunlar bir yerdədir. Fələ buddə lil-abdi minəl-əməl və lə buddə lil-əməl minəl-ilm. Ona görə elm varsa, elm öyrəndiyin şey əməl mütləqdir. Əməl də nədir? Elmə ehtiyacı var. Yəni, nə elmsiz əməl yoxdur, nə əməlsiz elm. Bir yerdədir bunlar. Kim bunların birində xələl eləyərsə, ya elmdə, ya əməldə. Xələl olsa artıq nədir? Xüsrana uğrayar, ziyana uğrayar. Və mən kana amaluhu bilə ilm, yenə həmçinin əməli olmayan elm, elm olmayan əməl və qalibul hal ennehu yaquduhu iləl bidə. Yəni insan əməl eləyir amma elmsiz. Bu bunu nəyə gətirəcək? Bidətə gətirəcək, şirkə gətirəcək. Keçən dərslərdə dedik də, adam nədir? Elmsiz əməl eləyən elə bilir ki, gözəl iş görür, gedir 2 dənə qoç alır ki, mən bunu gedim savab iş görüm. Aparıb pirdə kəsir. Çünki elmsiz əməl eləyir. Əksinə nədir? Onun elmsiz əməli nədir? Allahın qəzəbinə gətirən bir, yəni Allahın qəzəbinə gətirib çıxardacaq. Ona görə sırat-ı müstəqim nədir? Sırat-ı müstəqim doğru yol, hansı ki, hansı yol? Elm və əməllə olan yoldur. Sırat-ı müstəqim. Yəni bu sırat-ı müstəqim nəbilərin, peyğəmbərlərin yoludur. Hansı yol? Hansı ki, elmlə və əməllə olan bir yoldur. Və ümmətlər bu məsələdə, azmaqların məsələsində deyir, elə ümmətlər var ki, bildilər və əməl etmədilər. Və Allahın onlara qəzəbi tutdu. Kimlər də onlar? Bilib əməl eləmədilər. Yahudilər. Allahın da onlara qəzəbi tutdu. Yəni elmləri var idi, əməl eləmədilər. İstəyir tam külliyyən, tam şəkildə əməl etməsinlər, istəyir cüzi məsələlər. O da nədir? 6-cı günü belə deyək, ov eləmək olmaz. Bunlar nə edirdilər? Cümə günündən atırdılar o nədir? Toru. Toru quraşdırırdılar, bir də götürürdülər nədir? Birinci günü. Bazar günü. Yəni ki, biz 6-cı gün eləmirik. Bilirdilər, amma əməl eləmir. Əməl sayılmır o. O sən dinivə əməl eləmək sayılmır. Elmə əməl. Sən elmin var, bilirsən. Amma burada nə edirsən? Hiylə işlədirsən. Və yaxud peyğəmbərləri öldürmək. Peyğəmbərləri öldürürdülər onlar. Nə bilirdilər ki, peyğəmbərlərdirlər. Amma onunla belə nə öldürürlər onları. Əv kənə zəlikə bi tariqi təvil və yaxud təvil yolu ilə. Fəyətəavvəlunə mə alimuhu. Yəni öyrəndiklərini təvil eləyirdilər hiylə ilə. Misal olaraq Allah Teala Quranda buyurur ki: "Fədxulul bəbə succədən və qulu hitta." Nədir? Səcdə eləyərək daxil olun. Qapıdan səcdə halında daxil olun və nə deyin? Yəni və qulu hitta, hitta mənası nədir? Bağışla Rəbbimiz, yəni Allahdan bağışlanma diləyərək, yəni daxil olun. Səcdə ilə Allahdan bağışlanma diləyərək. Bunlar nə deyirdilər? Bunlar hitta sözünü hinta deyirlər. Hinta da nədir? Buğda mənasını verir. Və yaxud onlara piy haram idi də, bu heyvanların piyləri yahudilərə haram idi. Nə edirdilər? Yaxşı, haramdır, biz onu yemirik. Onu düzəldib, qəşəng upakovkalayıb satırdılar. Hə, və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah yahudilərə lənət eləsin. Onlara Allah Teala şuhum deyirlər, o piyləri haram etdi. Onlar nə etdilər? Satdılar. Onu yəni satışa çıxartdılar, satdılar. Və bilin ki, Allah bir işi, bir şeyi haram eləyibsə, ondan gələn gəlir də haramdır deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm. Bir şey haramdırsa qaydadır. Bir şey haramdırsa, təbii ki, ondan gələn gəlir də haramdır. Və səvə kənə tərkil əməl bil i'rad əl-asli, ona görə fərqi yoxdur. İstəyirsən tam şəkildə əməl eləmə, dini bilirsən, haqdır, amma əməl eləmirsən, üz döndərirsən və yaxud təvillə üz döndərsən, belə deyək, hiylə ilə, necə ki, bayaq dedim, yəni cümə günündən toru atırdılar, Bu da tərk eləməkdir, əməldən üz döndərməkdir. Və yaxud hiylə ilə və yaxud təvillə. Və huve tariqul məğdub aleyhim. O da nə hansı yoldur deyir bu yol? Bu qəzəbə duçar olanların yoludur. Bilib əməl eləməmək. Və haulai humul yahud və men şəbəhum. Və bunlar yahudilər və onlara bənzərlərdir. Bunlar. Yahudilər kimi əməl eləyənlər, yəni adam bilir haqqı, nə eləyir? Haqqı bilir, bilə-bilə onun əksini eləyir. Onun əksini, bu artıq nədir? Ona da pay var. Məğdub aleyhim, qəzəbə duçar olan. Ona görə biz Fatihə surəsində nə deyirik? İhdinas sıratal müstəqim, bizi doğru yola yönəlt. Sıratal ləzinə ən'amtə aleyhim. Yəni nemət verdiyin kəslərin yoluna. Nemət verilən kəslər kimlərdir? Peyğəmbərlərdir. Qayril məğdubi aleyhim. Qəzəbə duçar olanların, yəni yahudilərin. Vələd-dalin və azmışların yox. Onlar da kimlərdir? Nəsranilər. Nəsranilərin məsələsi nədir? Onlar elmsiz əməl eləmək. Olan problemləri budur. Elm yox, elmsiz şəkildə əməl elədilər. Və burada azdılar. Və neçə-neçə deyir, xeyir istəyənlər vardır ki, azıblar. Xeyir istəyir, amma nə edir? Elmsiz şəkildə bunu etdiyi üçün nədir? Azır. Əlləzi yettəbi'un-nəbi, əlləzi la yettəbi'un-nəbi sallallahu əleyhi və səlləm yadillu və yeşqa. Kim ki peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olmursa, artıq nədir? O azar, azıb və azğınlıqdadır və bədbəxtdir. Və xeyri bilə bilməz o. Xeyri bilə bilməz. Çünki xeyir ancaq peyğəmbərlər yolu ilə bilinir. Peyğəmbərlərin yolu ilə öyrənirsən xeyri. Və kim ki sünnədən uzaqlaşırsa və xeyir istəyir, gedir nətər gəldi əməl eləyirsə, bu kimlərə bənzəyir? Nəsranilərə. Nəsranilər kimi əməl eləyir. Çoxlu əməl eləyir, amma o əməlin heç bir faydası yoxdur. Əksinə ona ziyanı var. Və min zəlikə ennəhum ibtədəu er-rəhbəniyyə. Misal olaraq xristianlar, nasranilər rahibliyi icad elədilər. Rahibliyi çıxartdılar ki, dində rahiblik, evlənməmək, eləməmək belə şeylər. Halbuki onlardan belə bir şey tələb olunmamışdı. Elə bir şey yox idi onların şəriətində, rahib olmaq. Bu nədir? Onların hava və istəklərinə tabe olmaqdır. Yəni ibadət eləmək istəyir, xeyir iş görmək istəyir öz aləmində. Nə edir? Rahiblik. Nə evlənmir, nə eləmir. Rahibəm, Allaha xidmət eləyirəm. Belə bir şey yoxdur. Allah Teala da onları Quran-ı Kərimdə məzəmmət eləyir. Və buyurur ki, rahiblik haqqında. Rahiblik isə onlar özləri icad etdilər deyir Allah Teala. Rahiblik isə onlar özləri icad etdilər. Biz onu vacib buyurmamışdıq. Biz onu vacib buyurmamışdıq. Onlar bunu Allahın razılığını qazanmaq üçün etdilər, lakin ona layiqincə əməl etmədilər. Hədid surəsi 27-ci ayə. Niyə elədilər bunu? Allahın rızasını axtarırdılar. Hə, elmsiz xeyir istəyir. Normalda xeyir istəyir, elə deyilmi? Çünki bunu rahiblik nəyə görə ixtira elədi? Allahın rızasını qazanmaq üçün. Amma elmsiz şəkildə. Peyğəmbərin yolu ilə getmədilər öz peyğəmbərlərinin. Və nə oldu? Heç orada da düzgün, yəni belə deyək, yönlü əməl eləmədilər. Və misal olaraq onların elədiyi feillərdən və min zəlikə fi'luhum fi oruc məsələsi. Bilirsiniz ki, oruc onlara da vacib olub, bizə də vacib. Düzdürmü? Bizim ümmətə də, o əvvəlki ümmətlərdə də. Neçə gün tuturdular orucu? 50 gün. Amma neçə gün? Bir ay, bir ay. 30 gün. Misal üçün. 30-u elədilər 50. Və kana siyam yətihim fi vaqt seyf. Sonra oruc yay vaxtına gələndə gördülər ki, çətindir, istidir. Nə etdilər? Keçirdilər qışa. Biraz sərin olsun. Və əmmə əl-vasat. İndi gəlir orta ümmət. Kimdir? Muhammed sallallahu aleyhi ve sellem ümməti. Orta ümmətdir. O da nədir? Doğru yol. Sıratul müstəqim. Peyğəmbərlərin yolu. Ələ və huvə əl-cəm'u beynəl əməl vəl-ilm. O da hansı haqq yol, hansı yoldur? Elmlə və əməllə, elm əməli cəm eləmək. Yahudilər elm var, əməl yoxdur. Xristianlar, Nasranilər əməl var, əməl eləyirlər öz aləmlərində, amma elm yoxdur. Müsəlmanlar, haqq əhli, sıratul müstəqimdə olanlar kimlər? Elm əməli cəm eləyənlərdir. Ona görə sələflər həmişə elmlə əməli cəm eləyərdilər. Abu Abdurrahman Əs-Sülemi buyurur ki, Həddəsənəl-ləzīnə kənu yuqriuna, yəni sahabelərdən, bizə oxuyanlardan, yəni o qari olub da, düzdür? Həddəsənəl-ləzīnə kənu yuqriunənə ennəhum kənu yestəqriuna minən-nəbi sallallahu əleyhi və səlləm. Yəni onlar sahabelər haqqında danışır. Sahabelər peyğəmbər sallallahu əleyhi və səlləmdən ayə götürərdilər da, düzdür, öyrənərdilər. Fəkanu izə təalləmu 10 ayət, 10 ayə öyrənəndən sonra nə edirdilər? Dayanırdılar. 10 ayətə gedib əməl edirdilər, sonra yenə gəlib 10 dənə ayə götürürdülər. Yəni az-az. Şərt deyil çox bir dəfəyə öyrənəsən, yox. Az öyrən, az-az öyrən, amma əməl elə. Və hadihi tərbiyyətün nəbi sallallahu əleyhi və səlləm li sahabetihi, və bu peyğəmbər sallallahu əleyhi və səlləmin səhabələri tərbiyələndirməsi idi. Fəkənə sahabət Rasulullah sallallahu əleyhi və səlləm izə təalləmu minhu 10 ayət akafu alə tədəbburiha və aləl-əməl biha. Sahabələr peyğəmbərdən sallallahu əleyhi və səlləm 10 ayə öyrənəndən sonra nə edirdilər? Tədəbbür edirdilər, əməl edirdilər 10 ayətə. Fələm yucavizuha hatta yetəalləmu ma fiha və ya'malu biha. 10 ayəni keçməzdilər ta ki 10 ayəni öyrənməyincə, əməl etməyincə. Yəni 10 ayəni tam başa düşməyincə, əməl etməyincə digər ayələrə keçməzdilər deyir. Və elmlə əməli cəm eləyərdilər. Və bu da doğru yoldur. Və ona görə deyir ki, insan vəl-abdu izə alimə səyusəl bi beynə yedeyilləhi an əməlihi. İnsan öyrəndiyi zaman, o öyrəndiyi elm barəsində Allah qarşısında soruşulacaq. Necə əməl elədin, əməl etdinmi? Və ona görə də bu suala Allah səndən soruşacaq. Bu suala indidən cavab hazırlamalısan. Cavabı necə hazırlayırsan? Əməlinlə. Birincisi, Allaha dua eləməklə ki, sənə müvəffəq eləsin əməl etməyə. İkinci, əməllərin. Sənin əməllərin artıq əməllərinlə sən cavab hazırlayırsan bu suala. Çünki hədisdə bilirsiniz ki, keçən dərslərdə də bu hədisi oxuduq. Səhv eləmirəmsə, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "La tazulu qadama abdin yawmal qiyamati hatta yus'alu an umrihi fima afnah." Yəni qulun ayaqları aralanmaz, yəni getməz. Qulun ayaqları tərpənməz, yəni getməz, yanar. Ta ki bu şeylərdən soruşulmayınca. Birinci nə? Ömrü haqqında soruşulacaq. Ömrünü harda keçirtdi? Bu bir. Və an amelihi fima fəalə. Əməli barəsində. Və an ilmihi fima fəalə. Yəni elmi haqqında. O elmdən nə iş gördü, neynədi? İkinci sual. Elmdən neynədin? Malı haqqında hardan qazandın, hara xərclədin? Mütləq soruşulacaqsan. Və bədəni haqqında, Allahın verdiyi bu cisim, bu bədən haqqında onu nəyə istifadə elədin? Deməli, birinci sual nədir? Ömrün haqqında. Bu suallara cavab verməmiş ayağın tərpənməz. Yəni, oradan ayrılmazsınız. Ömrün haqqında, elm haqqında ki, o elmlə nə əməl elədin? Sonra mal haqqında hardan qazandın? Tək o deyil, hardan qazandın, haraya xərclədin, nəyə xərclədin? Bu da soruşulacaq. Bir də nədir? Sənin cismin haqqında. Can, bu can sənə əmanətdir. Nəyə istifadə elədin bunu? O barədə soruşulacaqsın, hamısı barəsində. Hədis Tirmizdə gəlir. Bu əzəmətli bir gündə bu suallar veriləcək insana. O gün ki, yəni insanın qəlblərini titrədəcək. Yəni dəhşətli bir gündür. Xatırlayın, Həcc surəsinin 1-ci ayəsini oxumaq, baxın, oradan o ayəni oxumaq kifayət eləyər. Ey insanlar, Rəbbimizdən qorxun. Yəni o günün dəhşəti, yəni zəlzələsi dəhşətli bir gündür deyir Allah Teala. Nə deyir? Deyir, hər bir uşağını əmizdirən, yəni uşağını atacaq. Yəni hamilə qadın uşağına salacaq, uşağını əmizdirən belə. Və orada bir məqam var. Deyir ki, körpə uşaqların saçları ağaracaq. Sonra nə deyir? Allah Teala buyurur ki, və insanları sərxoş hesab eləyəcəksən. Amma onlar sərxoş deyirlər. Dəhşətli bir gündür. Və bu gündə insan soruşluq olunacaq. Yəni hər bir etdiyin əməl haqqında soruşulacaqsan və mütləq bu şeylərdən mütləq soruşulacaqsan, bu 4 şeydən. Yəni bunlardan soruşulmamış, yəni heç kəs hesaba gedməyəcək. Ömrün, əməl, Qazancın hara qazandın, harda nəyə xərclədin? Bir də bədənin haqqında. Bədənin də haqqı var. Və lihədə kənə Əbu Dərdə yəqul, Əbu Dərdə deyərdi ki, mən qorxuram, deyir, innəmə əxşə min Rabbi yevməl qiyamə, yəni qiyamət günü Rəbbimin qarşısında məni çağırar və deyər mənə ki, ya Uaymir, fəəqul ləbbeyk, ya Rabb, məni çağırar, mən də deyərəm, ləbbeyk, ya Rabbim, qarşındayam. Fəyəqul, mə amiltə fīmə alimt, bildiyinlə nə əməl etdin? Və bu gündən deyir Əbu Dərdə radiyallahu anh, mən dəhşətli qorxuram bu dəhşətli gündə ki, məni çağırar və məndən soruşar ki, yəni nə əməllədin, bildiyinə nə əməl etdin? Və bu əzəmətli, əzəmətli bir sualdır. Biz qorxmalıyıq bu sualdan, deyir şeyx. Və bu sualın cavabına hazırlaşmalıyıq. Və faydalı elm, vəl ilmun nafi huvəl-ləzi yekunu ma'ahu el-aməl. Faydalı elm nədir? Əməllə bərabər olan elmdir. Və bu faydalı elmdir, deyir. Amma əməldən xali olan elm, elm var, amma əməl yoxdur. Bu nədir? Bunun heç bir faydası yoxdur. Əksinə sənə ziyanı var. Və kənə min duai Nəbi sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləm bu duanı edərdi, belə dua edərdi. Allahumma inni əuzu bikə min ilmin la yənfə. Allahım, fayda verməyən, faydasız elmdən sənə sığınıram. Fəkən Nəbi sallallahu aleyhi və səlləm yüstəədu billahi minəl ilmillazi la yənfə. Peyğəmbər sallallahu aleyhi və səlləm fayda verməyən, faydasız elmdən Allaha sığınardı. Əl-ilmullazi la yənfəu huvəllazi la yekunu ma'ahu əməl. Fayda verməyən elm hansı elmdir? Əməlsiz olan elmdir. Fəidə xaləl əməl, xaləl ilm minəl əməl fəinnəhu la yənfəu sahibuhu. Yəni belə olduğu təqdirdə elmsiz əməl, əməlsiz elm o fayda sahibinə fayda verməz. Və müsəlman dili ilə və əməli ilə bu şeydən Allaha sığınmalıdır. Dili ilə, yəni dua etməklə, necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm dua eləyib, faydasız elmdən Rəbbim sənə sığınıram. Əməlinlə də necə? Əməlinlə sığınmalısan o gün. Yəni əməl etməyin, etməlisən, əməl etməyinlə. Və kim ki bilir, əməl eləmir, şiddətli cəza gözləyir onu. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əteytu leylətə usriya bi alə qavmin tuqradu şifahuhum bi məqarid." Yəni İsra gecəsində insanlar göstərildi mənə, elə insanların yanına gətirildim ki, onlar nədir? Oddan qayçılarla ağızlarını, dodaqlarını kəsirdilər. Oddan qayçılarla. Kulləmə quridat vafət. Hər dəfə oddan o qayçılarla kəsildikdə təzədən yerinə qayıdırdı. Təzədən dodaqlar qayıdırdı öz yerinə. Və belə davam eləyir. Dedim ki, ey Cəbrail, bunlar kimlərdir? Deyir ki, xutaba min ummətik. Bunlar ümmətinin xatibləridir. Əlləzīnə ləyəqulunə mə lə yəfalun. Yəni, özlərinin əməl etmədiyi şeyləri danışanlar. Ümmətinin xatibləri. Və yəqrauna kitaballah və lə yəməlun. Allahın kitabını oxuyurlar, amma əməl eləmirlər. Və bunu Beyhəqi gətirib, Şuab-ül İman və Şeyx Albani Həsən deyir bu hədisə. Və hədə dəlilun alə ənə ədəmil əməl bil ilm kəbirə min kəbəirə zunub. Bu da nəyin göstəricisidir? Elmə əməl etməmək böyük günahlardan bir günahdır. Biz dedik ki, kiçik günahlar var, böyük günahlar var. Böyük günahın tərifində də nədir? O günah ki, hə, kim deyər tərifi? Böyük günah necə ayıraq kiçik günahla böyük günahı? Aha. Günah Quran və sünnədən gəlibsə, qadağa gəlib hər, çox məsəl kiçik günaha da gəlib. Əzab, lənət və dünyada hədd. Bunlar gəlibsə, böyük günah sayılır bu. Bu nədir? Hədd, vaid deyil, əzab. Əzabla yəni hədələyib. Deməli nədir? Böyük günah sayılır bu. Hə, indi bu məsələdə təfsilat var. Elmə əməl etmək məsələsində də təfsilat var. Əgər elm, öyrəndiyin elm, öyrəncəyin məsələ vacib bir məsələdirsə, misal olaraq namaz, namazın hökmü məsələsi və yaxud indi namazı cəmaatla qılmaq vacibliyi. Sən öyrəndin, bildin ki, cəmaat namazı nədir? Vacibdir. Adam var elə bir ki, namaz vacibdir, bəs və evdə qılır. Azan verilir, azanı eşidir. Meçid də yaxındır, gedib qıla bilər, sadəcə bilmir ki, nədir? Meçiddə qılınmalıdır. Öyrənir ki, meçiddə qılmaq vacib imiş. Nədir? Artıq Gedib məsciddə qılmalıdır. Məsələn, ayəni oxuyur ki, "Varka'u mar-raki'in." Rükû edənlərlə bərabər rükû edin. Əmrdir, düzdür? Əmrdə nəyə gərəkdirir? Vacib olmağa gərəkdirir. Yəni vacibə dəlalət eləyir. Bir məsələnin vacib olmasına. İstəyir haram məsələsində, çəkinmə məsələsində, istəyir əmr məsələsində bir hökmü öyrəndinsə, artıq əməl etmək sənə vacibdir. Öyrəndin ki, camaat namazı məsciddə yəni vacibdir qılınması, azanı eşidirsənsə, gedə bilirsənsə. Bu ayəni oxudun, sonra bu hədis gəlir burada ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir kör kişi onun yanına gələndə deyir ki, ya Resulallah, yəni adam tapanmıram ki, məni məsciddə aparsın. Allah Resulü sallallahu əleyhi və səlləmdən rüxsət istəyir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ona rüxsət verir. Deyir, gəlməyə bilərsən. Madam ki, sənə gətirən yoxdur, gəlməyə bilərsən deyir. Sonra dayanır və təzədən çağırır onu. Və soruşur ondan ki, həl təsmə'ün nidə? Azanı eşidirsənmi? Qalə nəam. Deyir, bəli. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, fəl əcib. Yəni cavab ver. Fəəcib. Cavab ver. Ona görə bu hədisdən də nə çıxır? Dəlil. Namaz, camaat namazı vacibdir. Əgər azanı eşidirsənsə, üzür yoxdur. Kora üzür gətirmədi Peyğəmbər sallallahu əleyhi və səlləm. Deməli nədir? Vacib. Sən bunu öyrəndinsə və namazı evdə qılırsansa, getmirsənsə, deməli nədir? Aldığın elmə əməl eləməsə təhlükədəsən. Sonra vəl mər'atu İzə alimət ənəhu yecibu aleyhə ən tuti'a zəvcəhə fi qeyri məsiyə, yəni qadın öyrəndisə, ayə, hədisdə, şəriəti öyrəndisə şəriətdə ki, ərinə itaət etmək vacibdir, Allahın asilik məsələləri xaric, yəni asilikdən xaric və buna əməl eləmirsə, nədir? Bildi əməl eləmir, artıq təhlükədədir. Və vəcəbə aleyhə ən təf'alə zəlik, yəni o vacibdir ki, əməl eləsin, ərinə itaət eləsin. Və kəzəlikə izə aliməl muslim bi əmr muharram. Və həmçinin müsəlman bir haram bir iş barəsində hökmünü öyrəndi ki, bu hökmü haramdır. Artıq bildinsə nə etməlisən? Əməl eləməlisən, çəkinməlisən. Amma əgər elm müstəhəb əməllərdəndirsə, misal üçün öyrəndin ki, filan əməl müstəhəbdir. Vacib deyil, müstəhəbdir. Yəni savabı var, tərkində də günah yoxdur. Müstəhəb bir əməldir və yaxud məkruhun tərki olsun. Məkruhdur əməl. Məkruh nədir? Tərkində savab var, etməkdə də nədir? Günah yoxdur. Bəyənilmir sadəcə. Fəinnəhu yüstəhəbbu lil-muslim ən ya'mələ bihəzəl ilm. Yəni artıq müsəlmana nədir? Bu öyrəndiyi elmə əməl etmək nə olur? Vacib olur yoxsa müstəhəb olur? Vacib? Yox, müstəhəb. Dedik təfsilat var. Öyrəndiyin elm, öyrəndin ki, vacibdir hökmü, mütləq vacibdir sən əməl eləmək. Öyrəndin ki, haramdır, nə etməlisən? Mütləq vacibdir ki, çəkinəsən. Bu sənin aldığın elmə əməldir. Oxudun, öyrəndin ki, birinci, dördüncü günü oruç tutmaq nədir? Müstəhəbdir, savabı var. Hə? Əməl eləmədin amma. Günah var üzərində? Yox. Müstəhəblərdə günah yoxdur. Və biz deyə bilmərik ki, sən birinci, dördüncü günü öyrənmirsən, bilirsən hökmünü, oruç tutmursan. Oruç tutmalısan. Sən axı bilirsən, elm öyrənmirsən, əməl eləməlisən. Niyə əməl eləmirsən? Müstəhəbdə olmaz belə demək. İstəyər əməl eləyər, öz işidir. İstəyər əməl eləməz. İstəsə əməl eləyər, istəməz eləməz. Lənnəl ilm li'ənəhu alimə fəyecibu aleyhil ilm. Yəni sən deyə bilməzsən ki, sən artıq bildin, elm tələb etdin, bəs niyə əməl eləmirsən? Yəni deyə bilməzsən bunu. Çünki o məsələ özü özlüyündə nədir? Müstəhəbdir. Müstəhəblərə aiddir. Vaciblər. Vacib, hə, vacibi bilməlisən. Yəni öyrənmirsənsə əməl eləməlisən. İzə alimə bi sünniyyəti sünənir ravatib. Məsəl üçün sünnət namazları, ratibə sünnətlər. Vacib deyil, amma böyük savabı var. Allah Teala deyir o namazları qılanları, sünnət namazlarını Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah Teala ona cənnətə ev tikər. Bu da kimə aiddir? Davam etdiyi sürəcə bunları qılanlara aiddir. Ratibə sünnətləri. Hə, yəni biri eləmirsə, o demək deyil ki, ona ağzı cırılacaq, yəni qayçı ilə kəsiləcək, çünki aldığına yox, yox. Ona görə deyir, şeyx deyir, təfsilat var məsələdə. Amma izə kânəl ilm bi əmr mübah, amma mübah bir əməldirsə, fəinə yubah lehu ən ya'mələ bihədə. Yəni onu mübahdır əməl eləmək. Yenə də vacib deyil. Vacib deyil. Və beləliklə sual. Mə hukmu əl-əməl bil ilm? Elmə əməl etməyin hökmü nədir? Biz də deyirik ki, burada təfsilat var. Şeyx buyurur ki, təfsilat var. Fə in kânəl ilm bi vacib, fə innəl aməl bihi vacib. Elm, öyrəndiyi məsələ vacib hökmündədirsə, əməl etmək vacibdir. Və o qədər məsələlər var vacibdir əslində. Və o qədər məsələlər var haramdır. Görürsən ki, eləmirlər, vacibi yerinə yetirmirlər və haramdan da çəkinməyiblər. Hər bir məsələ, yəni çox məsələlər də var. Ticarət məsələsində məsələn. Ticarət məsələsində qardaşlar, yəni nə qədər günahlara düşür, nə qədər yəni məsələlərdə yəni, eləsi var öyrənir, bilir ki, məsələ ribadır. Baxırsan ki, adamın şirkəti var. Amma riba şərtini qoyub ora. Faiz. Yəni gecikdirsən, üstünə faiz gəlir. Deyir ki, mən bunu elə yazmışam ki, qorxutmaq üçün. Fərqi yoxdur, o yazılıb sonra artıq o haramdır, ribadır. Amma görsən gedib çatdırandan sonra da bu elmi biləndən sonra da nədir əməl eləmir. Qalır o yerində. O şərti götürmür. Nəfsinə uyur, nə edir? Bu təhlükədir bu arada. Və sonra isə burada məsələ gəlir dəvətu ileyhi. Yəni dedik ki, elm, əməl, sonra nə gəlir? Dəvət. Dəvətdə dayanaq inşallah gələn dərsimizdə bu öyrəndiyimiz elmə, məsəl üçün əməl etdiyimiz elmə dəvət məsələsinə toxunacağıq. İnşallah bunu oxuyacağıq və doğrusunu Allah bilir. Subhanakallahumma bihamdik. Əşhədu en la ilahe illa ente, əstəğfiruke və etubu ileyk.